müəllimlik peşəsi ən yüksək qiymətə layiq olan peşədir. Müəllim Değerlidir. Müəllim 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 Değerlisiz səndən. Hər birinizi salamlayıram müəllimələr. Bugün mənim çox xüsusi bir gündür, çünkü ilk kitabımın təqdimatıdır. Mən də sizin kimi orta məktəbdə müəllim işləyirəm. Məni ən çox narahat edən hissələr, sahələr hardaydısa, bax oradan yapışdım, loru dildə desək. Kitabın içərisində düşünməyi, anlamağı, nəticə çıxarmağı daha önə çəkmişik. Bununla beraber eyni zamanda kitabın daxilində dramatik tapşırıqlarımız da var. Təfəkkürə söykənən tapşırıqlarımız da var. İlk dəfə olaraq Respublikada kitabda standartlar qeyd olunur və standartlarımız bilirəm ki, müəllimlərimizdə bəzən demək olar ki, çox problemlər yaradır. Hansı mövzuya, hansı standartı qoymaq lazımdır, çətinlik çəkirik. Artıq o hazır vəziyyətdə kitabın daxilində var. Eyni zamanda məqsədləri də buradadır. Biz standartlarda her zaman lövhədə yazırdıq uşaqlarımız üçün. Standartı vermirdik, yalnız məqsədi verirdik. Ama uşaq məqsədi bildiği halda standartın kökün hara bağlandığından xəbər olmurdu. Artıq bu kitabda uşaqlarımız özləri bilirlər ki, biz nədən o məqsədə gəlib çıxırıq ki, uşaqlardan da nəyi istəyək? Düzdür, elm oxumaqdır. Amma düşünmək gücdür. Mən uşaqlarımıza o gücü verməyə çalışdım. Bunu tək nail olmadım. Ülker müəlliməni çəkilmədi. Bəli, baxdı. Ülker xanım hər tərəfli var, ona görə deyir ki, nədir? Esra xanım. Bu işə Ülker müəllimə ilə bir yerdə yola çıxdıq. Yəni güc birliklərində, bəlkə də tək olsaydım o nəticəni ala bilməzdim. Bir yerdə çalıştığımız üçün, hər ikimiz təhsil işçisi olduğumuz üçün o nəticəni ala bildik. İnanıram ki, kitab hər birinizə dəstək olacaq. Nəinki uşaqlarımıza, eyni zamanda müəllimlərimiz üçün də bir vəsaitə çevriləcək. Niye o kadar yaxşı olacaq? Kim diye? Bak niye görə? Bak bayaqlar Nigar xanım var idi, orada danışırdı. Niye görə? Bak bu çok yaxşı olacaq. Bilirsiniz niye? Əlasız. Mən sizə bir dənə bir şey deyim. O adam bizi başa düşebilir ki, o adamda, onun da başına o iş gelir. O da o işin içindedir. Bizi en yaxşı başa düşen kim olabilir? İçinizde. O kimdir? Esra müəllimə. Ülker müəllimə. Doğrudur mu?
Biz Esra xanıma çox alqış edirik. Gerçekten çok mükemmel bir verilen suallara cevapların hamısını verip bu kitapta ki asan olsun, uşaqlarımız gelecekte daha mükemmel olsunlar. Bilirsiniz, İzə Nəşriyyatının missiyası gelecek neslin daha mükemmel yetişmesine değer katmaktır. Ve burada sizin de büyük bir değeriniz var Esra Hanım. Buyurun Ülker Hanım, merhaba Esra, buyurun. Ülker Hanım'ı tanıdınız mı? Ülker Hanım bizim İzə Nəşriyyatı'nın baş redaktorudur. Ve bu kitabın müəlliflərindən biri oldu. Əziz müəllimlər, hamınızı salamlayıram. Biraz öndə durun, o görsünüz. Deməli, Esmera müəllimənin bu kitabda xüsusi əməyi var, qeyd edəcəm necə. Çünki hər bir insan özlüyündə bacarıqlıdır, lakin onun bacarığına təkan verən bir qüvvə lazımdır. Esmera müəllimə ilə biz düşünürdük ki, biz nə edə bilərik ki, müəllimlərin məktəbdə işi daha asanlaşsın. Çünki bu problem bilirsiniz ki, təhsildə var. Uşaqlarımız gadgetlərdən o qədər istifadə edirlər ki, valideynlərin də başı o qədər əməyə qarışıb ki, onlar öz uşaqlarına çox məşğul ola bilmirlər və bu günlərin aktual idi ki, oxuyub anlama, dinləyib anlama kitabını biz ərizəyə gətirək. Bir gecənin içərisində Esmira müəllimə mənə yığdı və dedi ki, Ülker xanım, bilirsiniz, biz indiyə qədər elədiyimizi Təhsil Nazirliyi proqramı bir gecədə dəyişib. Neyəcəyik? Dedim, biz işləyəcəyik Esmira müəllimə və biz İzə qrupunun əməkdaşları ilə, İzə Nəşriyyatının əməkdaşları ilə, onların da böyük əməyi var burada. Demək olar ki, 2 həftənin içərisində kitabı vərəqlərində görəcəksiniz, orada nə qədər mətnlər var, onları standartlara oturtmaq Esmira müəllimənin əməyinin məhsuludur. Biz gecəmizi gündüzümüzə qataraq bu kitabı ərizəyə gətirmişik və düşünürük ki, o sizin işinizdə daha yararlı olacaq. Çünki onun məsləhət fonunu bizə məktəbin içərisində olan, sizlərdən olan müəllimə təklif eləmişdi və kitabı çox xahiş edirəm ki, əgər nəsə bir orada bir əksiklik nəsə hiss elərsəz, onu rəylər üçün sizə Mikail müəllimin təklifi də paylanacaq. Orada bizə qeyd eləyərsiniz, amma kitabın sizə gərəkli və uşaqlara dəyərli olacağına əminəm. Çox sağ olun.